Redaksiyamıza daxil olmuş İsmaili rayon Yeni Yol kənd sakinlərinin şikayəti əsasında çəkiliş qrupumuz həmin kəndə ezam olunmuşdur. Şikayətçilərlə görüş zamanı kənd sakinləri kamera qarşısına çıxaraq yaşadıkları problemləri səsləndirmişlər. Məlum olmuşdur ki, kənddə infrastruktur iflic vəziyyətindədir. Deməli, mən İsmail rayon Yeni Yol kənd sakini Salmanov Elnur. Mən istəyərdim ki, bizim yollarımızı görsədəsiniz, bizim yollarımızı, yəni, dövlət başımıza, bu yol nazirimizə çatdırasınız, deyəsiniz və xahiş edəsiniz ki, bizim yollar illərdir asfalt üzü görmür. Bizim kənddə olan xəstələrə, skoru çağıranda, yola kimsə bir yana gedəndə heç bir maşın bura qalxmır. Məcburuq düşək kəndin altına, oradan təzdən başqa bir digər maşından hər halasına gedək. İllərlə də bu kənd 150 nəfəri olan kənddir. İllərlə də bu kənddə baxımsız qalıbdır. Heç bir bələdiyyə nümayəndəsi, icra nümayəndəsi yaxınlaşıb bu kəndin heç bir problemi ilə məşğul olmur. Düzdür, indi o qədər savadım da olmasa, ən azından bu kənddə göz açmışam, görmüşəm. Yəni, bax, bu kənd işirdir, sudur, hamısını öz hesabını eləyibdir. Bu vaxtacan bu kəndsin zərrə qədər heç bir icra nümayəndəsi ya bələdiyyə nümayəndəsi gəlib heç nə eləmiyirdi. Dəfələrlə icra hakimiyyətinin qəbulunda olmuşuq. Deputatımız Novruz Aslan müəllimin yanında olmuşuq, xahişimiz eləmişik bu kəndlərin yollar haqqında. Amma heç bir nəticə olmuyor. Bu kəndin gedərsiniz, baxarsınız, 4 şəhid verir bu xalq üçün, bu vətən üçün. Amma yenə deyirəm, bizim yollarımız o qədər bərbatdır ki, yəni girrəsi bir kənd deyil. Özünüz də gəlmişsə görürsünüz maşınların altı deyə-deyə, pis gündə, yağış gələndə, qar yağanda konkret olaraq maşınlar qalxmır bu kəndə. Mənim xahişim çox hörmətli prezidentimiz İlham Əliyevədir və yol nazirinədir, yenə də öz icra başçımızadır ki, bizim kəndin yollarına maraqlansınlar. Bizim yenə deyirəm ki, yollarımız çox bərbat gündədir. Mən Slamov Elbrus, mən Zahir oğlu. Bu yeni yolda doğulmuşam, böyümüşəm. Bu neçə illərdir, uzun illərdir. Bu bələdiyyə var, ancaq gəlib hər ay, hər il vergini yığırlar. Hələ bir dəfə olmub ki, yolumuza, işığımıza, suumuza, qəbirsanlığımıza baxsınlar. Gedəm, baxaq, onun qəbirsanlıqlarımız, iki dənə köhnə qəbirsanlığımız var. Bizim kənd çox qədim kənddir. Qədim qəbirsanlıqdır, tarixidir. Bu kəndin tarixidir. Hamısının yerlərini satıblar, ev də tikiblər. Yəni, heç bir baxımlıq yoxdur bizim kəndə. Satıblar qəbirsanlıqdayı torbaq. Həm də satıblar qəbirsanlıqdayı torbaq. Bələdiyyə sədri kimdir bu kənddə? Valla, bələdiyyə sədri tanımır. Mavini var. Nədir fikrət? Bələdiyyə sədri bu kənddəndir özü. Özü bu kənddən deyil. Hansı kənddəndir? Təzə kənddəndir. Yəni belə çıxır ki, bir neçə kəndi... Elə bil ki, o təzə kənd. Biz onların nəm qul yox, nəyə. Bizim gəlib yığırlar, heç nəyinizə baxmırlar. İcra nümayəndəsi hansı kənddəndir? Elə o da təzə kənddəndir. Yəni bu kənddə yaşamır. Yox, bu kənddə yaşamır. Bu kənddə neçə təsərrüfat var? Bu kənddə 100... 150-yə yaxın. Həm də 100-dən çox. 150-yə yaxın. 150-yə yaxın. Hə, təsərrüfat var. Baxılmır. Ancaq vergisin hər ay, hər il vaxtı-vaxtında gəlib yığılmır. Hələ bir dəfə kimsə desin ki, son, nə bilim, 5 ildə, 10 ildə gəlib bu bələdiyyə, bu kənddə nə deyil?